Sumqayıt şəhər 30-cu məhəllə 20 yanvar küçəsi bina 5/13-də Sumqayıt şəhərinin quruculuğunda və inkişafında xüsusi xidmətləri olmuş tanınmış nəqliyyatçı Sahib Səhiyyəddin oğlu Qarayevin Baraliyevin açılışı olub. Açılış mərasimində Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik Saqov, hüquq mühafizə orqanlarının rəhbərləri, Sahib Qarayevin doğmaları və yaxınları iştirak edib. Öncə Baraliyevin açılış mərasimi keçirilib. Çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, bugün Sahib Qarayevin 80 illik yubileyidir. Şəhər icra hakimiyyətinin başçısının sərəncamına əsasən, mərkəzi küçələrdən birinə Sahib Qarayevin adı verilib. O da diqqətə çatdırılıb ki, Sahib Qarayev 25 sentyabr 1941-ci ildə Qubadlı rayonun Çərəli kəndində anadan olub. 1959-cu ildə Hal kənd tam orta məktəbini bitirdikdən sonra Sumqayıt şəhərinə gəlib, sintez kauçuk zavodunda çilingər peşəsi üzrə əmək fəaliyyətinə başlayıb. 1960-cı ildə Azərbaycan Politexnik İnstitutuna qəbul olub və istehsalatdan ayrılmadan ali təhsil alıb. Mühəndis mexanik ixtisasına yiyələnib. 1967-ci ilin avqust ayından 1969-cu ilin aprel ayına kimi Sumqayıt yük avtomobil bazasında avtodəstə rəisi, 1969-cu ildən 1972-ci ilə kimi Sumqayıt sərnişin daşıma avtobazasının baş mühəndisi, sonra rəisi, 1972-1975-ci illər Sumqayıt sərnişin daşıma avtobazasının müdiri, 1975-ci ildən 1982-ci ilin dekabr ayına qədər Sumqayıt şəhər Avtonəqliyyat İstehsalat Birliyinin rəisi vəzifəsində çalışıb. O nəqliyyat sahəsində bir sıra vəzifələrdə çalışıb. Daha sonra Sahib Qarayevin oğlu Natiq Qarayev gələn qonaqlara öz minnətdarlığını bildirib. Atasının yaşadığı binada Baraliyevin olmasından və adına küçə verilməsindən məmnunluğunu qeyd edib. Digər çıxış edənlər də Sahib Qarayevin həyat və fəaliyyətindən danışıblar. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov və Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik Saqov Sahib Qarayevin həyat yoldaşı Solmaz Qarayeva ilə görüşüblər. Solmaz Qarayeva göstərilən diqqətə görə minnətdarlığını bildirib. Tədbir zamanı Eyruz Məmmədovun müəllif olduğu və Sahib Qarayev haqqında yazılan kitab Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcova hədiyyə edilib. Sonda Baraliyevin qarşısına güllər düzülüb. Bildirək ki, Sahib Qarayev 1976-cı ildən ardıcıl olaraq Sumqayıt şəhər sovetinin deputatı, 1999-cu ildən özünü idarə etmə orqanına, şəhər bələdiyyəsinə üzv seçilib. Rabitə və nəqliyyat məsələləri üzrə komissiyanın sədri, Sumqayıt şəhər Ağsaqqallar Şurasının sədri müavini, uzun müddət Nəqliyyat Nazirliyində kollegiya üzvü olub, Sahib Qarayev Şərəf Nişanı Ordeni, Əmək Veteranı Medalı, Sosialist Müsabiqəsi Qalibi Nişanı ilə təltif edilib. O, ictimai fəallığına və fəaliyyətinə görə bir çox fəxri fərmanlara, mükafatlara, diplomlara layiq görülüb. 19 sentyabr 2014-cü ildə Sumqayıt şəhərinin sosial-iqtisadi inkişafına xidmətlərinə görə tərəqqi medalı ilə təltif olunub. Sahib Qarayev tali bəxtinin sahibi adlı kitabı yazanda bir daha hiss elədim ki, sahib müəllim doğrudan da necə böyük bir şəxsiyyət idi, necə böyük bir aqsaqqal idi. Onun sözünə hər birimizin böyük bir ehtiyacı vardı. Sahib müəllim həm də vətənpərvər adam idi. O öz vətənpərvərliyi ilə birinci Qarabağ müharibəsində özünü sübut elətdi. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.